Avropada yaşayan ve Rusiyanın Ukraynaya təcavüzünə dəstək verən ruslar yerli əhali arasında etirazla qarşılanır. Latviyanın paytaxtı Riga şəhərində təcavüzə dəstək vermək üçün Rusiya bayrağı ilə küçəyə çıxana və şuarlar deyən şəxsin hərəkəti sosial şəbəkələrdə gülüş hədəfinə çevrilib. Görüntülərdə digər şəxsin Rusun hərəkətinə sərt reaksiya göstərərək onu yerə yıxması və Rusiya bayrağını əlindən alması əks olunub. За Донбасс! За детей 8 лет! Мы сейчас в Риге! Да, сюда, флаг! Дай сюда флаг! Давай, я понимаю.